الله أعبد مخلصا له ديني. Və həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin məhşur dualarındandır ki, Allah elçisi sallallahu aleyhi və səlləm bu dualar edərdi ki, Allahümmə, inni əsəlükə hubbək, Allahım sənin sevgini istəyirəm. Və hubbə mənə yuhibbuk, və sənin sevdiyini sevməyi istəyirəm. Və hubbə əməlin yuqarribunu ilə hubbik. Sənin sevginə aparan əməlləri istəyirəm səndən. O əməllər ki, sənin sevginə aparır. Bu hədisi də İmam Əhməd və Tirmizi rəvayət etmişdir. Hadis sahihdir.